mövzuyla bağlıdır. Prezident İlham Əliyevin yanında ölkədə iqtisadi, sosial məsələlərlə bağlı bir müşavirə keçirildi və bu müşavirədə İlham Əliyevin nitqini oxuyanda mən deməliyim ki, həqiqətən təəccübləndim. Yəni, indiyə də eşitmədiklərimiz, az sonra biz bu nitqə də, bu deyilənlərə də müzakirədə toxunacaq. Amma bu müşavirənin müzakirəsini keçməzdən əvvəl mən bizim qonağımızı, Radgirt Universitetinin professoru və ADR Hərəkatının sədri və bugünkü verişimizdə bizimlə bərabər bu mövzunu müzakirə edəcək Qubad bəy İbadoğlunu salamlamaq istəyirəm. Xoş gördük sizə Qubad bəy və təşəkkür edirəm yanımıza qatıldığınız üçün. Xoşunuz olsun, Zeynçan. Qubad bəy, əvvəla mən ondan başlamaq istəyirəm ki, mən belə bir müşavirə olması barədə, ümumiyyətlə, xəbərim yox idi. Və biz İlham Əliyevin yanında bu 6 ayın yekunlarına dair müşavirənin keçirilməsi nə qədər gözləyirdik, o müşavirə necə tələm-tələsi keçirildi. Burada isə birdən-birə gözlənilmədən bir müşavirə olur. Nə prezidentin mətbuat xidməti, nə rəsmi saytlar, yəni mən Azərtaca çıxmaq şərtilə, nə prezident az saytında bu barədə bir məlumat yoxdur. Mən astı və nə dönə-dönə izlədim, bəlkə qaçırmış ola bilərəm, amma hər halda belə bir geniş reportaja da rast gəlmədim. Və İlham Əliyevin mətbuatı, yəni Prezident Administrasiyasının yanında olan mətbuat orqanları üçün bu müşavirə olmamış kimidir. Yəni, faktiki olaraq bu müşavirədə İlham Əliyev sensasiyon demək olar ki, bəyanatlar verib, amma eyni zamanda o bəyanatları verməyib. Çünki mətbuat onları işıqlandırmır. Sizdən soruşmaq istəyirəm, siz bu müşavirə barədə məlumatları asanlığı tapa bildinizmi və sizcə nə baş verir? Təşəkkür edirəm, Sevinç xanım. Əvvəla istəyərdim ki, hörmətli dinləyicilər də salamlayayım. Və doğrudan da qeyd olunduğu kimi Bakıda gecdir, amma mən bilirəm ki, nə dərəcədə əhəmiyyətlidir ki, Amerika Birləşmiş Ştatlarında, Vaşinqtonda görüşləri keçirmək və isə bilirəm ki, bu da Azərbaycana gedən demokratik dəyişiklərə dəstək etmək üçün bir fürsətdir. Buna görə sizi də təbrik edirəm və geri gəlmişdən qeyd edim ki, ötən həftə mən Vaşinqtonda olmağıma baxmayaraq, bu həftə yenidən məsələ o görüşlərə görə dəvət almışam və bu bir daha göstərir ki, Azərbaycanda gedən proseslər həm də Amerika Birləşmiş Ştatlarının paytaxtından diqqətlə izlənir və onlar da mövcud durumu dəyərləndirmək üçün belə görüşlərə ehtiyac duyur ki, bizlər də dəvət edirlər. Hər halda hesab edirəm ki, bu işlərin tərkib hissəsi olaraq ən vacib əhəmiyyətli məsələlər də Azərbaycanda baş verir və bir daha təşəkkür edirəm ki, o sağ olun ki, bu günləri prezident yanında sosial-iqtisadi məsələyə həsr olunmuş müşavirəni müzakirəyə çatmışsınız. Əvvəla qeyd edeyim ki, mənim üçün də asan olmadı. Yəni ki, mən də bu məlumatları axtardım və gördüm ki, bəzi jurnalistlər də, hətta bizim müstəqil mətbuatı təmsil edən şəxslər də mənə müraciət elədi və onlar da məndən soruşublar ki, bəs belə bir müşavirə var, məlumatlısınız. Mən də təbii ki, məlumatlıydım və dedim ki, var, amma sadəcə ümumi bir məlumat yerləşdirilibdir və onlar dedilər ki, mümkünsə tapdığınız məlumatları bizlə bölüşün. Çünki maraq var, amma məlumat yoxdur. Və nədən məlumat yoxdur? Ondan ki, yəqin ki, bu məlumatları həm olduğu kimi, həm də bütövlükdə canlı olaraq bölüşdürməkdə maraqlı olmayıblar. Və ola bilər ya da bu məlumatlar təqdim olunubdur. Sadəcə o məlumatları yalnız Prezident AS saytından götürmək mümkündür və bir də Azərtəcin saytında var. Və bu məlumatlar da bir neçə saat orada bunlar əvvəl yerləşdirilibdir. Baxmayaraq ki, müşavirə xeyli vaxt keçirilibdir. Amma müşavirə ilə bağlı məlumatlar birinci saat əvvəl yerləşdirilibdir. Birinci qeyd bundan ibarətdir. İkinci qeyd ondan ibarətdir ki, heç də bütün məlumatlar orada yerləşdirilməyib. Məsələn, məlumatda qeyd olunur ki, prezidentin çıxışı olubdur. Birinci vice prezidentin çıxışı olubdur. Eyni zamanda həmin müşavirədə demək, Dövlət Neft Fondunun icraçı direktorunun çıxışı olubdur. Amma çıxışların içərisində mən yalnız prezidentin İqtisadiyyat Naziri ilə dialoqunu və Maliyyə Nazirinin çıxışını və bir də ki, Əmək və Əhalinin Sosial Müdafiə Nazirinin çıxışını gördüm və doğrusu başa düşmədim o verilən məlumatdan ki, onların çıxışı tam şəkildə dərc olunub, yoxsa qismən dərc olunub. Çünki mənə elə gəldi ki, o da tam şəkildə deyil. Və digər çıxışlar mənim üçün çox maraqlı idi. Məsələn, birinci vice prezidentin çıxışını dinləmək mənim üçün maraqlı idi. Eyni zamanda Azərbaycan Respublikası Dövlət Neft Fondunun icraçı direktorunun çıxışına qulaq asmaq. Amma nə onun audio, nə video yazısı yoxdur. Sadəcə olaraq yazılı məlumat halda ki, dərc olunub. Orada da bunlara yer ayırmayıblar. Doğrusu, mənim üçün maraqlı idi baş nazirin çıxışı. Çünki
bu dəfə əvvəlkindən fərqli olaraq həm də baş nazir orada iştirak edirdi və əvvəlki formatdan bir fərqi ona ibarət idi ki, bu dəfə Gömrük Komitəsinin sədri dəvət almamışdı, amma onun əvəzinə, bəlkə də onun əvəzinə deyil, sadəcə olaraq, əlavə olaraq Dövlət Neft Fondunun icraçı direktoru həm müşavirədə iştirak edirdi. Qubada, biz yəni, Türkiyə formata keçəcəyik, əgər mümkünsə, bağışlı, üzr istəyirəm sizin sözünüzü kəsdiyimə görə, amma sadəcə olaraq bizə jurnalistikada deyirlər ki, informasiyanın olmaması özü də informasiyadır. Yəni, mən izləyicilərimizin diqqətini buna xüsusilə çəkmək istəyirəm. Yəni, bu müşavirənin işıqlandırılmaması təsadüf deyildir. Yəni, iqtidar bu müşavirənin yer almasını istəyir, orada deyilənləri deyib, amma əksəriyyətin bilməsini də istəmir, elə deyil mi? Yəni, əgər istəsəkdir, yaxud istəsəkdir söhbəti yox, ümumiyyətlə, rəsmi protokol bunu tələb edir ki, biz bilirik ki, bu boyda Azərbaycan Dövlət Televiziyası öz işini kənara buraxıb, sırf bir nəfərin prezidentin, yaxud birinci vice-prezidentin fəaliyyətini işıqlandırmaqladır. Biz dəfələrlə onları buna görə tənqid də etmişik, amma bu onların işidir. Onlar hesab edirlər ki, dövlət və hakimiyyət eynidir. Lakin bu müşavirə tamamilə fərqli bir mənzərə müşahidə olunur. Nə dövlət televiziyası, Azərtaca çıxmaq şərti ilə heç bir mətbuat orqanının bu məsələyə işıqlandırmaması, çıxışları göstərməməsi özü bir informasiyadır. Bax, mən bunun altını xüsusilə cızmaq istəyirəm və mən əminəm ki, bilirsiniz, bu veriliş olmasa bizim ümumiyyətlə halimizin bəlkə də bu barədə heç bir məlumatı olmayacaqdır. Ona görə də biz özümüz də bir gün yubanmayla bu məsələni işıqlandırırıq. Əslə, mən bu mövzunu qaçırmazdım, əgər dünənin özündə bizdə bir qədər erkəndən bu barədə məlumat olsaydı. Yəni, çox maraqlıdır ki, nəyə görə bu müşavirə bu cür keçirilibdir, yarı gizli formada keçirilibdir. Çünki orada verilən bəyanatlar həqiqətən onların bəzilərdir. Sensasiyon hesab etmək olar, ilk dəfədir olduğunu hesab etmək olar və nə üçün indi məhz 19 oktyabr mitingi ərəfəsində İlham Əliyev birdən-birə belə sensasiyon bəyanatlar verməyə başlayırdı. Üzr istəyirəm müdaxilə etdiyimə görə. Gəlin, davam edək. İndi isə keçək biz bu müşavirənin formatına. Format özü də qeyri-adidir və ilk dəfədir ki, bu müşavirədə prezidentin yanında birinci vice-prezident əyləşmişdir və axır ki, baş nazir də ölkədəki iqtisadi müşavirədə iştirak edirdi. Buyurun, davam edin. Bəlkə qeyd edirəm ki, yəni bu informasiyanın gec və eyni zamanda onun tam olmayan şəkildə dərc olunması yəqin ki, müəyyən dərəcədə bunun üzərində işlənməkdən, bunun üzərində müəyyən belə də ki, korrekt eləmək və bu informasiyanı hakimiyyətin siyasətinə, maraqlarına uyğunlaşdırmaq istəyindən gəlir. Bilirsiniz, canlı olanda biz bilirik ki, həqiqətən bu sözlər deyilikmi orada, həqiqətən belə bir müşavirədə dialoq olubmu? Doğrusu, mən özüm də çox deyərdim ki, sizə təəccüb elədim, çünki burada baxıram ki, prezidentinə Maliyyə Naziri, prezidentinə İqtisadiyyat Naziri arasında dialoq olur və əslində prezident onların üzərinə gedir və müəyyən məsələlərdə onlarla razılaşmadığını da bəyan edir və eyni zamanda prezidentin burada verdiyi siyasi bəyanatlar da hiss olunur ki, yalnız dərc olunanlardan ibarət olmuyubdur. Əgər dərc olunanlardan ibarət isə nədən onda bu müşavirəni tam şəkildə göstərmirlər və eyni zamanda onun audio video yazısına çıxış yoxdur. Yəni, gəlmişəm, qeyd edeyim ki, əvvəlki müşavirə ilə də bağlı, bilirsiniz ki, video çəkiliş ictimaiyyətə açıqlanmadı. Baxmayaraq ki, Azərtacın saytında əvvəlki müşavirə ilə əlaqədar yazı yerləşdirilibdir və yazının sərlövhəsində yazılır ki, prezidentin cari ilin 6 aylıq yekunlarına həsr olunmuş sosial-iqtisadi məsələ ilə bağlı müşavirəsi və qarşısından qoyulur ki, 2 video və foto şəkillər. Amma sayta girəndə həmin mətni açanda orada yalnız demək qısa məlumat var və eyni zamanda orada ümumiyyətlə video yoxdur. Birdən də şəkil var. Yəni fotolar deyil, videolar deyil. Əslində videoların qarşısında 2 video yazılmışdır. Nədən sonradan, bəlkə də olub əvvəl, sonradan bunu yığışdırıblar, amma nədən götürüblər? Söhbət əvvəlki müşavirədən gedir. Bu müşavirədə ümumiyyətlə... Ümumiyyətlə, axı, geniş video reportajlar olur, elə deyil mi? Prezidentin yanında bir müşavirə keçirilirsə, birinci vice-prezident oradadır, təzə təyin olmuş baş nazir orada iştirak edir. Bunun yəqin ki, əvvəlki vaxtlar olsaydı, Astavada çox geniş bir video reportaj olardı. Kimə söz verildi, kimlə çıxış etdi, elə deyil mi? Yəni, burada bir çəkinmə var ki, deyib, amma eyni zamanda bizim
onları dediyimizi bilməyimizi istəmir. Yaxud hansısa belə deyək, ünvanları üçün deyilib, harası kiməsə hesabat vermək üçün deyilibdir. Yəni belə məqamlar da var, elə deyilmi? Yəni bu vəziyyətin yaranması heç də təsadüf deyildir. Bu qeyri-adi bir haldır. Mən tamamilə doğrudur və mən isə bilirəm ki, əgər həqiqətən orada bu müzakirələr əvvəlki qaydada təşkil olunsaydı, yəqin əvvəlki kimi bunu belə birbaşa canlı translasiyası aparlardı və burada bir problem olmazdı. İndi həm iştirakçılardan, həm formatdan görsənir ki, orada nəsə həqiqətən çəkinəcəklik var, nədənsə ehtiyat ediblər, nədənsə belə deyək ki, qorxublar ki, tam şəkildə bu barədə məlumatlar ictimailəşməsin. Məsələn, mən tam şəkildə olmasa, üçün qısa şəkildə hər çıxışdan müəyyən bir məlumat verilməsi özü məqsuda uyğun olardı. Ən azı orada iştirak edənlərin həm də belə deyək ki, özünə hörmət mənasında onların fikirlərini təqdim eləməyə ehtiyac var idi. Sadəcə olaraq adlarını yazmağa ehtiyac var ki, filan kəslər çıxış edib. Yəni yazılır ki, bəlkə birinci vise-prezident çıxış edibdir və yaxud Azərbaycan Dövlət Respublikasının Azərbaycan Dövlət Neft Fondunun icraçı direktoru çıxış edibdir. Yəni biz bilməliyik ki, bunun çıxışının mətni nədən ibarət olubdur və nədən danışıblar. Və hətta baş nazir, indi bizim üçün yeni baş nazirdir və onun çıxışı çox maraqlıdır ki, növbəti dövr üçün gözləntiləri, ümumiyyətlə proqramı, platforması nədən ibarətdir. Təəssüf olsun ki, bunlar gizli saxlanıldı və mən inanmıram ki, bundan sonra onların ayrıca çıxışları yerləşdirilsin, çünki artıq yekun qərar olubdur. Çox güman ki, indi təqdim olunan həmin o material da müəyyən bir siyasi senzuradan keçib, sonda Azərbaycanlılar və Prezident AZ saytında dərc olunmuş materialdır. Hətta Azərbaycan qəzeti belə, baxmayaraq ki, rəsmi qəzetdir, Azərbaycan qəzetində həmişə Prezidentin müşavirələri barəsində məlumatlar çıxışdan yerləşdirilirdi. Mən Azərbaycan qəzetində də ümumi məlumat gördüm. Yəni ki, rəsmi xronikada da belə, ayrı-ayrı yerlərdə də bu məlumatlara rast gəlmək mümkün deyil. Amma orada çox maraqlı bəyanatlar olubdur və eyni zamanda indi maraqlı olanları biz bilmək üçün gələcəm. İcazə verin, mən çox xahiş edirəm ki, ən maraqlı bəyanatı mən deyim, ona görə ki, bu bəyanatın həm də mən hesab edirəm ki, sizinlə də bir əlaqəsi vardır, Qubad bəy. Mən həmişə sizə deyirəm ki, bizi eşidirlər, bizi dinləyirlər, bizi yazırlar və bu nəticə verməkdədir. Siz dönə-dönə Osman Qızı kanalında çıxışlarınızı bildirmişsiniz ki, rəqəmlər şişirdilir, rəqəmlər saxtalaşdırılır. Hökumətin xəbərləri, İlham Əliyevin istinad etdiyi rəqəmlər, hökumətin rəsmi statistika kimi təqdim etdiyi rəqəmlər həqiqəti və gerçəkliyi əks etdirmir. Onlar saxta rəqəmlərdir, onlar şişirdilmiş rəqəmlərdir. Və ilk dəfədir ki, prezident İlham Əliyev bu cür ictimailəşdirilməyən, lakin ən yüksək vəzifəli məmurların bir yerdə iştirakı ilə keçirilən bu müşavirədə etiraf etdi. Çox maraqlı bir tarixdə etiraf etdi. Dostlar, 19 oktyabr aksiyası ərəfəsində cəmi bir neçə gün qalmış biz bu sözləri İlham Əliyevin dilindən eşitdik ki, hökumətin rəqəmləri şişirdilir. Mən əgər mümkünsə hətta ona daha bir istinad da gətirərdim. O da deyir ki, ilin sonu yaxınlaşır və hər ilin sonunda müxtəlif dövlət orqanları onlara hesabatlar göndərirlər və buradakı rəqəmlər şişirdilir. Bunu çəkin, bunu edin. Nəyə görə? Məlum səbəbə görə. Çox maraqlıdır ki, o səbəb nədir? Gəlin biz özümüzü sadə lövhəsinə bu sualda verək və nəyə görə o bunu deyir və üstündən ötür keçir. Amma faktiki olaraq, Qubad bəy, sizin dediyinizi biz İlham Əliyevin dilindən eşidirik. O etiraf edir ki, bütün bu rəqəmlər bizi aldatmaq üçündür, şişirdilmiş rəqəmlərdir, saxtalaşdırılmış statistikadır və korrupsiyanın nəticəsidir. Mən bununla bağlı sizi sadəcə olaraq təbrik etmək istəyirəm. Amma eyni zamanda başa düşürəm ki, bu öz-özünə baş vermir. Əlbəttə ki, bu barədə biz verilişimizdə daha sonra danışacağıq. İlk sensasiyon bəyanat bundan ibarətdir. Axır ki, biz dövlət başçısının dilindən bunun təsdiqini eşitdik. Onun bizə bütün bu illər boyu dedik olduğu rəqəmlər şişirdilmiş rəqəmlər olub və reallığı əks etdirmir. Buyurun, Qubad bəy. Əvvəla, mən gözləmirdim belə bir açıqlama. Doğrusu, biz bu məsələlərlə əlaqədə illərlə danışırıq, hətta günlərlə demirəm və mən həmişə sürədə büdcə məsələlərlə münasibətdə qeyd eləmişdim ki, Azərbaycanda dövlət büdcəsindən maliyyələşən investisiya layihələri şişirilmiş layihələrdir və bunun arxasında böyük korrupsiya durur. Necə orada indi bizim xalq dilində istifadə eləmiyiz?
etdiyimiz atqat əməliyyatları həyata keçirilir, şapka əməliyyatları həyata keçirilir və böyük pullar orada mənimsəndir. İndi prezident bunu deyir və prezident deyir ki, mənə aldadırlar, mənə şişirilmiş rəqəmlər verirlər və bilirsiniz, investisiya layihəsinin maliyyələşdirilməsi üzərində çalışan vermək hüququ prezidentə məxsusdur. O deməkdir ki, şişirilmiş rəqəmlər hesabına prezidentdən vəsait ayrılması müraciət olunur və ona sifarişlər verilir. O da həmin vəsaiti ayırır, tək ki, hansısa bir investisiya layihəsinə və sonra bəlli olur ki, həqiqətən orada lazım olandan çox vəsait istifadə ilə bağlı sifariş olub. Dəsində istifadə olunan vəsait isə sifariş olunmuş vəsaitlə müqayisədə azdır. Və bu nədir? Bu da korrupsiyadır bir tərəfdən. Digər tərəfdən bu korrupsiya həm də prezidenti aldatmaq yolu ilə baş verən bir korrupsiyadır. Yəni, həm də o öz deyəki, məmurlarından giləylənir. Bir tərəfdən rəqəmlərin şişirilməsi etiraf olunur. Digər bir tərəfdən həm də məmurlardan giləylənir və qeyd edir ki, bir də şişirilmiş rəqəmlər gələcəksə, şişirilmiş layihələr barəsində sifarişlər olacaqsa və mən bundan sonra onu təqdim edən deyəki, məmurları cəzalandıracaq. Söhbət aşağı rangda məmurlardan getmir, orta rangda məmurlardan getmir. Onu təqdim edən yalnız prezidentə nazirlər ola bilər. Söhbət nazirlərdən gedir, dövlət komitələrinin rəhbərlərindən gedir və prezidentin bu barədə deməsi hədəsi də belə deyək ki, onun bu istiqamətdə dediyi fikirlər də birbaşa nazirlərə və dövlət komitəsinin sədrlərinə ünvanlanmış məsələlərdir və mən hesab edirəm ki, bu məsələ artıq onu deməyə əsas verir ki, həqiqətən Azərbaycanda bu günləri açıqlanmış deyək ki, iqtisadi artım göstəriciləri də, ölkədə inkişaf göstəriciləri də hamısı saxladır. Çünki prezident özü deyir ki, şişirilmiş rəqəmlər hesabına bu baş verir. Əslində o şişirilmiş rəqəmlər arxasında iqtisadiyyat durmur. Arxasında real iqtisadiyyat yoxdur. Yəni orada bir saxtalıq var, saxta iqtisadiyyat var. Və ona görə də artımın hətta indiki səviyyəsi də belə deyim ki, yüksək deyil. Çünki iqtisadiyyat o pulları görmür, o pulları mənimsəyirlər, o pulları iqtisadiyyatda real sektora yerləşdirmirlər və buradan gələn qənaət də ondan ibarətdir ki, orada belə bir müzakirə də getdi ki, qeyri neft sektoruna baxmayaraq ki, bu qədər vəsait gedir, investisiya gedir, sərmayə gedir, amma qeyri neft sektoru yenə də onlar gözlədiyi qədər inkişaf eləmir və bundan giləylənirlər ki, niyə qeyri neft sektorunda inkişaf tempi aşağıdır? Ümumiyyətlə, Azərbaycanda inkişaf tempinin aşağı olduğunu qeyd edirlər və mən bu yaxınlarda indi... Bu özü də yenilikdir, bu özü də yenilikdir Qubad bəy. Biz nə zaman eşitmişik ki, İlham Əliyev bunu etiraf etsin ki, qeyri-neft sektoru inkişaf etmir. Bu özü də başqa ikinci bir sensasiyadır. Yenə də işıqlanmadan bir müşavirədə yer alıbdır. Yenə də nə səbəbdənsə bunları deyibdir, amma digər tərəfdən deyib, amma deməmiş kimi. Yəni, mətbuat bunu işıqlandırmır, amma axtarıb tapsanız məlum olur ki, deyib. Yəni, müəyyən... Bu özü də bir növbəti bir sualdır ki, onda sən bunları deyirsən, sən nəyə görə bunu ictimaiyyədə açıqlamırsan ki, mən də bilirəm ki, saxtalaşdırılır, mən də bilirəm ki, qeyri-neft sektoru inkişaf etməyibdir. Buyurun. Bilirsiniz, Seyir Çanından bir yaxınlarda İndivisiyası Komitəsinin məlumatları əsasında MDB dövlətlərində iqtisadi artımın səviyyəsini xarakteriz edən bir müqayisəli cədvəl dərc elədim və bunu da sizin ekranından biz nümayiş elətdirdik. Və bilirsiniz ki, orada da, müşavirədə də İlham Əliyev deyir ki, hər şey müqayisədə ölçülür. Bəziləri bizə irad tuturdular, daha doğrusu mənə irad tuturdular və mənim həm də onun Facebookdakı postumda yerləşdirmişdim ki, bu müqayisə düzgün deyil, bizdə altın tempi aşağı olsa da onun arxasında daha böyük əlavə dəyər durur, nəinki, dəki Tacikistanda, Rıqıstanda və yaxud Ermənistanda belə iradlar var. Dəsində, mən sizə deyim ki, bu ciddi şəkildə bunlar narahat eləyibdir və mənə elə gəlir ki, müşavirədə bu məsələnin müzakirə çıxarılması da elə məhz ondan qaynaqlana bilər. Digər bir məsələ, o da çox önəmli bir məsələdir. Bu yaxınlarda oktyabrın 1-dən 10-u arası, bilirsiniz ki, Dövlət Siyasət Komitəsi Azərbaycanda əhalinin ümumi siyahıya almasını elan elədi və bu məqsədlə 23,2 milyon manat dövlət büdcəsindən vəsait ayrılmışdı və sonradan bəlli oldu ki, ümumiyyətlə siyahı alma çox adam əhatə eləməyib, yalnız bir qisim adamlar əhatə eləyib. Təsəvvür edirsiniz ki, bütövlükdə götürəndə hətta Dövlət Siyasət Komitəsinin sədrinin mavinin çıxışı da var ki, o qeyd edir ki, iqtisadi inkişaf üçün ən vacib məsələlərdən biri əhalinin siyahıya düzgün alınmasıdır. Çünki əhalinin siyahıya düzgün alınması iqtisadi islahatlara impuls verəcək. Amma əgər əhali siyahıya düzgün alınmayıbsə, ümumiyyətlə Azərbaycanda iqtisadi islahatların necə hədəflərini müəyyənləşdirəcəklər, iqtisadi islahatların nəticələrini necə ölçəcəklər. Təsəvvür edin ki, görün saxtakarlıq yalnız iqtisadi statistikada deyil, hətta demografik statistikadadır. Bu günləri bu qədər vəsait ilə ölkədə demək olar ki, böyük bir layihə ilə Azərbaycanda çox
az bir qism adam siyahi alınması prosesi getdi. Və mən bunu hesab edirəm ki, ciddi dəyərləndirmək lazımdır. Bunu göstərdi ki, Azərbaycanda inflyasiya göstəricisi də, işsizlik göstəricisi də, digər makroiqtisadi indikatorlarda hamısı demək olar ki, məsələ necə ki, statistik komitəsi əhalinin siyahi alınması ilə bağlı işə aparıbdır, o səviyyədə hesablanır, o səviyyədə onlar o göstəriciləri hazırlayırlar. Yəni, bu deməkdir ki, orada ciddi şəkildə saxtakarlıq var və eyni zamanda peşəkarlıqdan tamam uzaq bir yanaşma var. Və mənə elə gəlir ki, bu məsələlərin istənilən halda o müşavirədə səsləndirilməsi çox əhəmiyyətlidir. Amma düşünürəm ki, indi bundan sonra nə baş verəcək? Həqiqətən mi Azərbaycanda o şişirdilmiş ki, layihələrin sayı azalacaq mı? Çünki dəfələrlə biz həm də Azərbaycan dövlət... Siz deyirsiniz ki, azalacaq mı? Bəli, ailə üzrə deməli biz xərcləməsinin qrafikini vermişik. Və Azərbaycan dövlət büdcəsinin ailə üzrə xərcləmə qrafiki görsənir ki, Azərbaycan dövlət büdcəsi ilin sonunda çox sürətlə xərclənir. Söhbət investisiya xərclərindən gedir. Yəni ki, deyək ki, ilin son 3 ayında, ilin əvvəlki 9 ay qədər bəzən də ondan biraz az vəsaiti xərcləyirlər. Yəni ki, ilin birinci 6 ayında az xərclənir, ikinci 6 aydan sonraki kvartalda biraz çox xərclənir. Amma axırıncı kvartalda büdcə vəsaitlərinin daha çox xərclənməsi faktiki olaraq hesabatlarda öz əksini tapırdı. Mənə elə gəlir ki, prezident həm də buna işarə verirdi ki, siz büdcə vəsaitlərini şişirdilmiş layihələr əsasında xərcləməyin. Çünki onun verdiyi məlumata görə növbətinin büdcəsində 3,7 milyard manat sosial məsələlərlə əlaqədar olaraq əlavə xərc tələb olunur. Yəni, bu məsələ də ciddi bir məsələdir. Bunlar istəyirlər ki, bunu qənaət hesabını edəsinlər. Bu iki büdcədən də müəyyən bir qənaəti gələn büdcəsində keçirsinlər. Bir məqsəd də bu saxtakar layihələrlə bağlı, şişirdilmiş layihələrlə bağlı açıqlamanın hesab bilirəm ki, bir məqsəd də bundan ibarətdir. Amma digər tərəfdən, bilirsiniz, siz deyirsiniz ki, bilmirəm bu şişirdilmiş rəqəmlərlə o nəyəcək, amma elə bu müşavirənin özündə belə davam eləyir bu şişirdilmiş statistikanı gətirməkdə. Məsələn, qeyd edir ki, Azərbaycan pensiyaçıları bütün MDB regionunda pensiyanın alıcılıq qabiliyyətinə görə birinci yerdədir. Mən həqiqətən buna şübhə edirəm, məqsadçı olmasam da. Digər tərəfdən, belə bir islahatlarla bağlı deyir ki, baxız, mən yeni baş nazir təyin etdim və mən onun qarşısında məqsəd vəzifə qoydum ki, o islahatlara başlamalıdır. Yəni, deyirsən, ay Allah, doğrudur, amma bu adam 21 ildir bu vəzifədə oturubdur, özünə dediyi kimi onun köməkçisi olubdur. 21 il bu adam islahat eləməyibdir, birdən-birə o, sən demə, bu baş nazir kreslosuna gələn kimi bir güclü islahatlara başlayacaq. Yəni, açığı, bilirsiniz, mən heç o nitqi axıracan heç oxumaqda istəmədim. Yəni, mən adətən detallara da varıram, nələrsə yazıram, biz burada onları təhlil də eləyirik. Amma belə bir reallıq var da, Qubat bəy, 19 oktyabr küçəni döyəcləyir, yəni pəncərəsini döyəcləyir prezident administrasiyasından. 8 oktyabrda artıq cəmaat öz gücünü göstərdi, 19 oktyabrda ondan da qat-qat çox adam gələcək və birdən-bir İlham Əliyev deyir ki, bəli dostlar, mənim bu indiyə də dediklərim rəqəmlər şişirdilibmiş. Bu nə deyir bizə? Yəni, qeyd eləmək istəyirəm ki, hər halda bu günləri o bizim müzakirə elədiyimiz və şişirdilmiş rəqəmlər məsələsi onu göstərir ki, İlham Əliyev həm də etiraf edir ki, nə dərəcədə bu hesab edirəm ki, düzdür, düz deyil, səmimidir, səmimi deyil, həm də etiraf edir ki, o bütövlükdə bu idarəçiliyə nəzarət edə bilmir. Çünki əgər nəzarət edəsəydi, indiyə qədər nazirlər və dövlət komitələri onu aldatmazdı. Və indi bunun səslənməsi həm də o məsuliyyətin öz üzərindən atılıb başqalarının üzərinə qoyulması məqsəd də daşıya bilər. Digər bir tərəfdən yeni baş nazirlə bağlı deyilənlər və eyni zamanda yeni baş nazirlə müraciət edir ki, bəs yeni komanda formalaşmalısan, gəncləri gətirməlisən. Halbuki bunun arxasında da artıq yeni təyinatlar gözlənilir. Yəni, onsuz da bizim əhalidə bir gözlənti var və o gözlənti ondan ibarətdir ki, Nazirlər Kabineti qoçalar evinə oxşuyur və Nazirlər Kabinetində baş nazirin müavini vəzifəsi tutanların əksəriyyəti demək olar ki, sovet təfəkkürlü və birbaşa təsərrüfat adamlarıdırlar və yaxud ayrı-ayrı istiqamətlərdə müəyyən dərəcədə deyək ki, islahatdan kənar heç bir texnokrat
imic olmayan şəxslərdirlər. Və bu baxımdan əgər prezident ona deyirsə ki, siz yeni bir komanda yığmalısınız, gəncləri dəvət eləməlisiniz, onlarla bu işi, islahatlar işini aparmalısınız, onda prezident həm də hesab edirəm ki, mesaj verir və elan edir ki, yeni struktur və idarə etmə tövbə götürəndə kadr dəyişikləri olacaq. Və bunu həm də əhaliyyə çatdırır və mənə elə gəlir ki, daha çox əhaliyyə çatdırır, üstə də meeting öncəsi belə bir sifariş verir ki, mən bu istiqamətdə də dəyişiklər eləyəcəm. Amma mən doğrusu inanmıram. Amma nə qədər çatdırmır? Qubar bəy, axı bax belə vacib ismarcıları deyir. Tutaq ki, biz inanırıq. Tutaq ki, biz inanırıq ki, o nə deyirsə düz deyir. Həqiqətən, bax, islahat da eləyəcək və s. Amma nəyə görə onda o xalqa bunu çatdırmır? Nəyə görə onun mətbuat orqanları bunu yazmır? Orada belə bir şey də işlətdi ki, mənə məlumdur ki, hökumətin içərisi islahatları aparan şəxslərə qarşı hətta hökumətin mətbuat orqanlarına belə bir şeydir ki, onlar belə onları hədəfə alırlar. Yəni, o özü də təsdiqləyir ki, hökumətin içərisində də bir dava vardır hansısa məmurlara qarşı. Yəni, əgər madam belə dava varsa, əgər doğrudan da belə bir islahat əzmi qətiyyəti varsa, onda nəyə görə öz mətbuatı bunu işıqlandırmır, öz televiziyaları bunu işıqlandırır, başlıqlara çıxarmır? Yəni, bu yarımçılıq nə ilə bağlıdır? Yenə deyirəm, Azərbaycan hakimiyyətində hal-hazırda idarəçilik böhranı var və bu idarəçilik böhranını müşavirə ortalığa qoydu və göstərdi. Bəlkə də müşavirəni biz tam şəkildə izləyə bilsəydik, onda daha çox bizim qənaətlərimiz ortalığa çıxardı və biz bunu bir daha təsdiq edirdik. Amma indi dərc olunanlar da kifayət edir ki, bu qənaətə gələk. Prezident orada deyir ki, bizim islahatlara qarşı çıxan daxildə qüvvələr var. Onlar istəmirlər, çünki onların özlərinin biznes maraqları var. Onlar Azərbaycanda iqtisadi islahatları əngəlləyirlər, qarşısını alırlar və eyni zamanda onlar iqtisadi islahatlara qarşı mətbuatdan istifadə edirlər və mətbuatın da bu prosesdə iştirakını dolayı yollan təsdiq edir. Əslində, o deməkdir ki, həm də prezident təsdiq edir ki, daxildə olan qüvvələr artıq onlar siyasi qüvvələrə çevriliblər. Onların nəzarətində olan mətbuat var və onların nəzarətində olan mətbuat da deyək ki, islahatçı qüvvələri qarşı o yazılar dərc eləməklə məşğuldurlar. Yəni, bu da yeni bir məlumat. Əslində, mən sizə deyim ki, indiyə qədər belə açıq şəkildə bu məsələ ilə əlaqədar olaraq deyək ki, prezident səviyyəsində heç nə zaman açıqlama baş verməmişdir. İndi nədən bunu deyir? Hər halda mənə elə gəlir ki, indiki halda bir tərəfdən qeyd edirik ki, artıq islahatlar başa çatır, yaxşı nəticələr var və Davos forumunun apardığı tədqiqatların nəticələrini qeyd edir ki, Davos forumuna görə bizdə infrastruktur belə inkişaf edib, belə inkişaf edibdir. Azərbaycan hətta elektrik enerjisinə çatandığına görə dünyada ikinci yerdədir. Təsəvvür edirsiniz, elə bu özü Davos forumunun apardığı bu tədqiqatlar şübhə yaradır, çünki Azərbaycan bəlkə də dünyada yeganə ölkələrdən biri idi ki, 2018-ci ilin yayında Azərbaycanda bütün ölkənin işıqları söndü və bu Azərbaycanda enerji istehsal güclərinin özünün hansı vəziyyətdə olduğunu, hansı durumda olduğunu deməyə kifayət edən bir göstəricidir. Amma görünür ki, istinad edir, yenə də ölkənin inkişafından danışır. Amma sonra da bəlli olanda ki, artıq danışıqları ilə eyni zamanda bu göstəricilərlə qeyri-neft sektorunun inkişaf göstəriciləri arasında fərq var və oradakı bu problemin yaranmasının məsuliyyətini də bir növ daxildəki qrupların üzərinə atır və bu daxildəki qrupların belə deyək ki, biznesə nəzarət etməsini etiraf edir. Daxildəki qrupların mətbuatı nəzarət etməsini etiraf edir. Və bu artıq idarə etmədə böhrandır, bunu başqa cür adlandırmaq olmaz və bu deməkdir ki, artıq daxildə yəni varsa, özü də bilirsə ki, problem var, yəqin ki, onları çıxarda bilərdi də, elə deyilmə, əvəz eləyə bilərdi. Bunu, madəm özü də bu problemi bilirsə, bu böhrana xəbəri varsa, nəyə görə çıxarmır, çıxara bilmirsə, o nə dərəcədə səmərəli işləyir, yəni bu özü... Amma bu problemi indi aşağı çıxarır, bu problem yəqin ki, çoxdan bilinir, sadəcə olaraq bugün onu açıqlayıb, yəni daha doğrusu dünən onu açıqlayıb o problemi. Və bu problemi də artıq ictimaiyyət də bilir. Əvvəllər bəlkə də ictimaiyyət bilmirdi. İndi problem o qədər yoğunlaşıb ki, daxildəki münasibətlər o qədər gərginləşib ki və şiddətlənibdir ki, artıq bunu Azərbaycanda bilməyən yoxdur. Yəni, hamı bundan danışır ki, Azərbaycanda ali idarə etmənin daxilində qruplar var və bu qruplar hərəsə maraqlarından çıxış edirlər və hamısı çalışır ki, öz maraqlarını
uyğun olaraq, öz mənafilərinə uyğun olaraq, öz mövqələrini möhkəmləndirsinlər. İndiki halda, yəni bunu Azərbaycanda bilməyən yoxdur. Biz də dəfələrlə bu barədə müzakirə aparmışıq və öz fikirlərimizi bölüşmüşük, dinləyicilər də bizə eşidiblər. Amma indi prezidentin bunu deməsi, mən düşünürəm ki, o demək deyil ki, bunu yeni alıb bu məlumatı. Mənə gəlir ki, bu məlumat onda çoxdan var, deyil, ictimaiyyətdə varsa. Sadəcə olaraq bu gün onun deməsi də çox güman ki, 19 oktyabr hadisələri ilə, mitingi ilə, ona hazırlıq prosesi ilə əlaqədərdir. Bu da öz tərəfindən, belə deyək ki, müəyyən bir xalqa da mesaj verir ki, mən bunu bilirəm və bu istiqamətdə mən mübarizə aparacağım və islahatlara mani olanların, deyək ki, dəyişdirilməsi, əvəzlənməsi prosesi də olacaq. Yəni, bu həm də bu müşavirə bir bədlərin verilməsi müşavirəsidir ki, göstərirdik ki, problemləri bilirəm və o problemlərin həlli ilə bağlı müəyyən vədlər verilirdi. O baxımdan da hesab edən ki, əvvəlkilərdən fərqlənir. Eyni zamanda siz müşavirənin formatından soruşdunuz, mən o barədə danışmadım. Geri gəlmişdən qeyd edim ki, biz dəfələrlə ümumiyyətlə belə müzakirə aparmışıq, həmişə də görmüşük ki, Nazirlər Kabinetinin müşavirəsi olubdur prezidentin sədrliyi ilə və orada Nazirlər Kabinetinin üzvü olan bütün nazirlər, eyni zamanda dövlət komitəsinin sədrləri, dövlət xidmətinin, dövlət agentliklərinin rəhbərləri iştirak ediblər. İndiki halda başa düşmək olmur ki, nədən bu format kiçildi və bu formatda iştirak edənlər hansı meyarlara görə seçildi? Yəni, bu ailə müşavirəsidir, yoxsa bu hakimiyyətin müşavirəsidir, yoxsa bu iqtisadi sosial məsələlərlə məşğul olanların müşavirəsidir. Məsələn, çox maraqlıdır mənim üçün. Suallar da doğurur ki, ötən müşavirədə kənd sərhatı naziri iştirak edirdi. Bu müşavirədə kənd sərhatı nazirini görmədik. Nədən bir müşavirəyə dəvət alıb, o bir müşavirəyə dəvət alıb? Ötən müşavirədə baş nazir yox idi, bu müşavirədə baş nazir var. Gömrük komitəsinin sədri ötən müşavirədə iştirak edirdi, bu müşavirəyə dəvət almayıbdır. Yəni, bir format olarsa, yenə əvvəlki müşavirə formatı, onun üzərində dayanmaq olardı ki, müəyyənləşdirilmiş bir format var və həmin formata girən iqtisadi sahədə fəaliyyət göstərən dövlət orqanlarının rəhbərləri ilə keçirilmiş bir müşavirədir. Amma bu formatdakı gedən dəyişikliklər, xüsusilə də ən böyük dəyişiklik ondan ibarətdir ki, birinci vitse-prezident də müşavirədə prezidentin yanında oturur və eyni zamanda müşavirədə deyilənə görə, yazılana görə çıxış edibdir və çox maraqlıdır ki, onun çıxışı hansı mövzuda olub, hansı məsələlərə əhatə edirdi və həqiqətən də o da sosial-iqtisadi məsələlərlə bağlı müzakirədə hansısa bir mövqə qoyub və o çıxışla çox yaxşı olardı ki, biz o həm birinci vitse-prezidentin, həm də baş nazirin çıxışı ilə tanış olardıq. Çox təəssüf olsun ki, hər ikisi tutduğu vəzifəyə görə ictimaiyyət üçün açıq çıxışlar eləməlidir və mən inanmıram ki, oradakı çıxış da xüsusi belə xidmət orqanlarının marağına səbəb olacaq bir çıxışdır ki, onu bizdən gizlədirlər və yaxud da ümumiyyətlə onu ictimailəşdirmirlər. Çox maraqlıdır, amma bilirsiniz, mən düşünürəm ki, biz əvvəllər də belə oyunları görmüşük. Yəni, mən yaxşıyam, ətrafım pisdir. Yaxud komandanın içərisində ki, komanda vardır. Yaxşı komanda vardır, pis komanda vardır. Yaxud Rus komandası vardır, Qərb komandası vardır. Və, məsəl üçün, biz 19 yanvar mitingindən sonra da bunu müşahidə etmişdik ki, sosial paketlərin elan olunmasında məlum oldu ki, ora nə Ramiz Mehdiyev gəlmişdi, nə baş nazir gəlmişdi. Biz özümüzü bunu sual edirik ki, bu nə fason iqtisadi sosial müşavirədir ki, orada ümumiyyətlə baş nazir iştirak etmir. Və baxanda, biraz da dənəyəndə görürdü ki, hə, bu ola bilsin kiməsi bir təəssürat yaratmaqdan ötürdür ki, baxın, hətta bizim komandamızın içində bir qərb pərəz, yaxud demokrat pərəz bir komanda da var və görürsünüzmə, İlham Əliyev yaxşıdır, o islahat aparmağa çalışır və ona görə də köhnə komandanı oraya dəvət etmir. Yəni, siz eyni oyunun təkrar olunmasını düşünürsünüzmə? Hər halda, yəni, o vaxt 19 yanvar mitingindən sonraydı, indi 19 oktyabr mitingi ərəfəsindədir. Yəni, biz bilirik ki, çox böyük narahatlıqla izləməkdədir iqtidar, bu qarşıdan gələn xalq etirazını, adamla vətəndaşlarımızın etirazını. Yəni, belə bir oyun növbəti dəfə gedirmi ki, baxın, görürsünüzmə, güya deyibdir bunları, mən bilirəm ki, bu problemlər var, nəsə vaxt qazanmaq, mən artıq islahatlar haqqında tapşırıqlar vermişəm, yeni baş nazir təyin etmişəm, o da islahatlar üzərində işləyir. Təkrar olunur mu ssenari sizcə?
təkrar olunur və mən hesab edirəm ki, burada qarşıdan gələn Qalax ilə bir əlaqə var və bu əlaqə bundan ibarətdir ki, ən azı bir neçə gün əvvəl bu formatda yenidən müşavirə keçirildi. Əslində mən sizə deyim ki, əvvəlki müşavirə iyul ayının 31-də keçirilmişdi. Yəni, baxmayaraq ki, özündən əvvəlki 6 ayı özündə əks etdirirdi o 6 aylıq göstəricilərin müzakirəsinə həsr olunmuşdu. Yəni, bu deməkdir ki, hələ bu ayın axırına kimi əvvəlki yanaşma ilə bu müşavirəni keçirə bilərdilər. Və nədən bu müşavirəni belə tez keçirməyinin yəqin ki, səbəbi 19-unda elan olunmuş miting məsələsidir ki, müəyyən mesajları indidən versinlər. Amma bunu niyə canlı şəkildə etmədilər, bunu niyə həqiqətən hamının eşidə biləcəyi bir formatda təqdim etmədilər, o hələ də məndə sual doğurur, nədən bu format dəyişsə də, amma tövbətə götürəndə bu informasiyanın əhaliyyə çatdırılması ilə bağlı siyasət dəyişməli deyildi. Niyə bu informasiya siyasətini dəyişiblər? O maraqlıdır. Görünür, orada başqa söhbətlər də olubdur, amma daha çox ictimai marağa səbəb olacaq məsələlərin açıqlanmasına razılıq əldə ediblər və bu baxımdan yenə deyirəm ki, o müşavirə özü belə deyək ki, siyasi senzuradan keçən bir müşavirədir. Orada prezident eyni zamanda başnazir qarşısında bir vəzifə qoyur ki, iqtisadi artımı qaldırmaq lazımdır və əsas məsələlərdən biri də iqtisadi artım tempinin sürətini artırmaq oldu. Çünki həm İqtisadiyyat Naziri ilə, həm də ki, Maliyyə Naziri ilə gedən dialogdan da mən bir iqtisadçı kimi hiss elədim ki, iqtisadi artımın aşağı olması, Azərbaycanın MDB məkanında, iqtisadi edilər siyasında yer alması istənilən halda deməli, hakimiyyəti narahat edir və əvvəlcədən yenə də bəyanat verirlər ki, bunun üzərində biz işləyirik və iqtisadi artımın artırılması da nail olacaq. Sonra çox maraqlı bir məsələ korrupsiya ilə qarşı mübarizənin daha da gücləndirilməsi var. Amma biz nə qədər işləmişik bunlara əlaqə edər? Qıba bəy, icazə verin. Korrupsiya qarşı mübarizə aparırlarsa, Sevinç xanım, biz dəfələrlə qaldırmışıq bu dövlət məmurlarının gəlirləri və əmlakı ilə bağlı bəyannaməni prezident elə baş nazirə tapşırardı ki, ged onun formasını imzala, bu da sənin olsun ilk işin və ilk tövbən bu istihadlar. Əgər həqiqətən də korrupsiya ilə mübarizə gerçəkdən varsa, birinci bundan başlamaq lazımdır. Amma mən inanmıram və mən heç bilirəm ki, bunlar hamısı ictimaiyyətə ünvanlanıb da, yer gəlmişəm, beynəlxalq təşkilatlara ünvanlanmış mesajlar da var idi. Çünki Dünya Bankı ilə əməkdaşlıq məsələsi, BMT-nin inkişaf proqramı ilə əməkdaşlıq məsələsi orada qeyd olunur. Və bir tərəfdən qeyd olunur ki, biz xarici borçlarımızı azaltmaq niyyətindəyik. Digər tərəfdən müzakirə olunur ki, Dünya Bankından kredit alaq və özünə məşğulluq idarəsi üçün bundan, proqramı üçün bundan istifadə edək. Yəni, ziddiyyətlər çox idi və ziddiyyətlər ondan yaranır ki, onun tam mətnini biz görə bilmədik. Bəlkə də onun hamısını görsəydik, belə bir çoxlu ziddiyyətlərlə qarşılaşmazdıq. Çünki digərlərinin də çıxışları və eyni zamanda çıxış edənlərin də tam olaraq çıxışının dərci çox əhəmiyyətli bir məsələdir ki, biz bütövlükdə bu prosesi dəyərləndirə bilək. Təşəkkür edirəm sizə, Qubat bəy. Hər halda çox maraqlı müzakirə oldu, çox maraqlı müşavirə idi. Yəni ki, maraqlı zamanlardır, mən belə də deyərdim. Yəni, bu müşavirənin indi keçirilməsi, bu cür keçirilməsi, bu cür işıqlandırılması, bu mesajların verilməsi və kimin üçün verilməsi, yəni siz dediniz ki, ictimaiyyətədir mesajlar, mən düşünürəm ki, ictimaiyyətə mesajlar olsaydı, hər halda ictimailəşdirilərdi, amma heç çox kiçik bir mətbuat, çox məhdud bir mətbuat, sayda mətbuat orqanında bunu ictimailəşdirməsi ki, prezident azı kimi oxuyur, yaxud Azərtacı kimi oxuyur, yalnız rəsmi mövqeyini bilmək istəyənlər, yəni siz bilirsiniz bunu, mən bilirəm ona görə ki, bu bizim işimizdir, biz bunu ardınca düşürük, gedirik, amma vətəndaşlara bu çatdırılmır. Yəni, nə bilim, o ən sadə mətbuat orqanlarında bu göstərilmir, televiziyalarında göstərilmir, nə dırnaqarası özəl televiziyalarında, nə həmin Azərbaycan dövlət televiziyasında və s. və ilaxır. Yəni, xeyli sayda suallar və hətta hiss olunur ki, axıradək əmin olmamaq. Yəni, nədənsə bir ehtiyatlanma vardır və bu ehtiyatlanma həm daxildən də ola bilər, elə deyilmi, Qubat bəy? Yəni, bu daxilin özündən də bir, hansısa bir sərt
reaksiyan olmasından ehtiyatlanma ola bilər. Xaricdən də ehtiyatlanma ola bilər ki, xeyr ola siz islahat burada salmışsınız, özünüzü kimə göstərirsiniz. Bu beynəlxalq təşkilatlardır. Yəni çox qeyri-müəyyən bir müşavirə idi. Sensasiyon sayılacaq bəyanatlardır. Mən izləyicilərimizə tövsiyə edərdim ki, gedin oxuyun, hər halda Azərtajda var. Əgər ümid edirəm ki, silməzlər ümumiyyətlə. Çünki belə məlum olur ki, bəzilərində artıq silinibdir. Video bizə göstərilmir. Əgər çıxış eləyibsə, çox gözəl bir göstərin. Biz də bu çıxışa baxaq. Biz də öz rəyimizi bilək ki, nə baş verir, nə düşünür və s. Amma bunun məncə net bizə bir ismarcı bundan ibarətdir ki, narahatlıq, çox böyük bir narahatlıq vardır. Nələr isə vəd etmək istəyi vardır və vaxt qazanmaq istəyi vardır və 19 oktyabr aksiyası ərəfəsində. Deyilmi? Doğrudur. Əslində, narahatlıq əvvəlki narahatlıqdan da həm də fərqli bir narahatlıq. Bu dəfə narahatlığı ifadə edəndə bəlli oldu ki, daxildə də narahatlıq var. Yəni, söhbət hansısa bir xarici, bunu tez-tez istifadə edirlər də bilirsiniz, həmişə bizlərə qarşı və digər Azərbaycanın xaricdə təmsil edənlərə qarşı xarici təhlükə adı ilə böyük toplantı keçirdilər. Bir tərəfdən narahatlıqlarını ifadə edirlər ki, xaricdə bizə təhlükə var. Eyni zamanda Mərkəz Seçki Komissiyası bəyanat verdi ki, xarici müdaxilə ola bilər seçkilərə, amma bu dəfə ümumiyyətlə nə xarici təhlükədən, nə xarici müdaxilədən danışmadı və bəlkə də danışdı, o barədə ümumiyyətlə mətndə mən heç bir münasibəti, heç bir mövqəni görmədim. Bu dəfə çox fərqli bir yanaşmadan ibarətdir ki, daxildə təhlükənin, daxildəki belə deyək ki, gərginliyin, eyni zamanda daxildə Azərbaycanın dövlət başçısının özünün dediyi kimi onun apardığı siyasətin əleyhinə işləyənlər, ona qarşı olanlar, o islahat tədbirli, islahat xarakterli tədbirləri əngəlləyənlər var. Həm mətbuat vasitəsilə, həm də ki, özlərinin deyək ki, biznes maraqlarına görə buna mane olanlar var və eyni zamanda onların təqdim elədiyi bütün hesabatları da şübhə altına aldı. Yəni, bu söhbət bu dəfə daxildən gedir. Mənə elə gəlir ki, bu fərqi biz tutmalıyıq və bilməliyik ki, artıq daxildəki bu münasibətlər o səviyyə çatıb ki, artıq nəinki ki, ayrı-ayrı bazarlar uğrunda mübarizə gedir, həm də bu günləri daxildə demək olar ki, hakimiyyət uğrunda mübarizə gedir və eyni zamanda daxildə bir sabotaj var, bir saxtakarlıq var və bu çıxış ilə də o daxildə saxta rəqəmlərin şişirdilmiş hesabatların olduğunun ilk etirafı olan bir müşavirədir və bu digərlərindən ən böyük mənada həm də bununla fərqlənir bu müşavirə.